İmişli rayonunda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Bu barədə APA İnformasiya Agentliyi xəbər yayıb. Hadisə İmişli şəhərinin Heydər Əliyev prospektində qeydə alınıb. Mercedes markalı avtomobillə VAZ 2106 markalı minik maşını toqquşub. VAZ 2106 markalı avtomobildə olan sərnişin, İmişli şəhər sakini, 1974-cü il təvəllüdlü Cəfərova Bənövşə Nəriman qızı xəstəxanaya çatdırılsa da onun həyatını qlacidimək mümkün olmayıb. Faqla baxla araşdırma aparılır.